işçi hizmetine müracaat etmişim. İşçi hizmetine yönlendirip 29. bölüm. Hoş vermesin. Ben ne diyor Yusuf Məlim? Ha, Yusuf Məlim öyle gönderiyor, danışıyor. Ben bu öyle bir adamım. Ne bunu oraya getirebilirler, ne de bir şey edilir. Kanalımıza müraciət edən Rasim Mirzəliyev deyir ki, o bacısının adına banklardan birinden 2000 manat kredit götürərək Tural Rüstəmovdan daxili kreditlə avtomobil götürüb və ilkin ödəniş olaraq 2000 manat verib. Daha sonra isə ondan avtomobil aldadılaraq geri alınıb və indiyənəcən isə qaytarılmadığını deyib. Şikayətçi məsələ ilə bağlı polisə müraciət etsə də heç bir nəticəsi olmayıb. Vətəndaş üzünü Daxili İşlər Naziri Vilayət Eyvazova tutaraq kömək istəyir. Biz də Kanal 13 olaraq qarşı tərəfində mövqeyini işıqlandırmağa hazırıq. Daha ətraflı şikayətçinin öz dilindən eşidək. Kimdəndir? Mənim şikayətim odur ki, mən icarə əsasında maşın götürmüşəm. Daxili kredit? Daxili kredit. Getdim, yəni pulum yox idi. Bacımın adına bankdan pul götürdüm, 2000 manat. Bu da onun çekləridir. Getdim, 2000 manat pul götürdüm, turbo saatində. Getdim, Rüstəmov Tural. Ondan icarə əsasında maşın verdi. Rüstəmov Tural sənə verdi de maşını, daxili kreditlə. Daxili kreditlə mənə maşın verdi. İlk ödəniş kimi buna 2000 manat əlbəl verdim. Əlbəl pul ödədim. Ayda 600 manat 24 ay olmaq müddətinə. Mən buna ödəyim, maşın pulunu qurtarmalıyım. Bu maşını mən götürdüm, 10 gün sürdüm. 10 gündən sonra mənə zəng gəldi ki, və mənə 1-2 saatlik maşın lazımdır. Tural dedi, həmin sənə maşını verin sahibi. Həmin maşını verin. 1-2 saatlik mənə maşın lazımdır. Maşın xarab olub, evdəkiləri aparmalıyam. Mən də buna dedim ki, problem yoxdur. Dedim, haradasan? Yox, mənə qayıtdı ki, haradasan? Dedim ki, gedirəm sahil mütürsün tərəf. O da qayıtdı ki, gəl Qələbənin dairəsinə, Bakumalın qabağına. Orada maşın götürüm səndən, qalmışam orada. Mən də gəldim Bakumalın yanında, gəldim ki, yoxdur burada. Zəng elədim, dedi, gəlirəm, gəlirəm. 1-2 saat kimi gözlədim bunu orada. 1-2 saatdan sonra yanında bir nəfərindən gəldi. Gəldi, hə, salam əleyküm, əleyküm, salam, görüşdük. Yanında gələn oğlana haçarı məndən aldı, verdi ona ki, get, işlərimi gör, gəl. Mən də gətdi, özü düşürdü burada, Röpatan kurulunda. Elə o 1-2 saat, bu 1-2 saat. Yəni, polisə müraciət eləmişsən? 102 xidmətlə müraciət eləmişəm, 102 xidmətlə yönləndirib 29-cu bölmə. Polis bölməsin, aha. 29-cu bölmədə də 4 gündür bu gün. Kim baxır şöyə, tək qaz kimdir? Yusuf Məlim. Yusuf Məlim, nə deyir Yusuf Məlim? Yusuf Məlim elə gedirir, danışır. Yəni bu elə bir adam, nə bunu oraya gətirə bilirlər, nə də bir şey edirlər. Nə deyir sənə, nə deyir Tural sənə, həmin o? Tural mənə deyir ki, əlin hara qəlbdir, get qoyura, kimə istəyirsən şikayət elə, yəni problem yoxdur. Mən də bunu Cənab Nazir Vilayət Eyvazovdan xahiş edirəm ki, mənim bu işimə baxsın, yəni mənim bu pulumu geri qaytarsın. Baxılması üçün göstərək versin bəzi qurumlara. Mən Mirzəliyev Rasimin atasıyam, Murad. Mənim övladımı alladıqdır bu maşin, fırıldaqçı. Gətirib saxta sənəti veribdir, mənim oğlumu alladıb sənətlər zadəçində bir saatlığını götürüb aparıbdır sənətləri. Biz ona zəng edirik, bizdən acı danışır, hara deyib, gedməliyiz, hara qəlbidir, ora qoyur. Mən heç yəsən qorxmuram, özü də keçmiş polis işçi kimi, özün qəlbidir. Tural özü polis işçi olub. Hə, bəli. Özünü polis işçi kimi təqdim edibdir, mən heç yəsən qorxmuram. Bizdə neçə günlər, 2 gündür çox əziyyət çəkirik. Mənim qızım, bir dənə evimə gəlir gətirən mənim qızımdır, onun da pulunu banka giribdir, bayda. 24 ay ərzində mənim qızım banka pul ödəməlidir. Mən Cənab Nazirimizdən xahiş edirəm, bizə köməkli eləsin. Bu işdə bizə prezidentimizdən xahiş edirəm, Cənab Nazirimizdən xahiş edirəm.